Akşamınız hayır olsun değerli Kanal 3 izleyicileri. Kanal 3 efirinde Açık Söz programının 26 yanvar 2022. yıl tarihli canlı bağlantısıyla hoş gördük sizleri. 26 yanvar qeyd etdik izleyiciler. Bugüne təsadüf edilen önemli münasibetleri qeyd etmeye bilmərəm. Aslında dünənki verilişimizde de qeyd etmiştik. Dünən Azərbaycanın çağdaş döneminin en vicdanlı Xarici İşlər Naziri Tofiq Qasımovun anım günüydü, ruhu şad olsun. Dünən Daşaltı faciəsinin il dönümüydü, başda Riyad Əhmədov olmaqla şəhidlərimizi saygı ve sevgiyle anırıq. Bugün ise Azərbaycanın ayrılmaz parçası olan Naxçıvanın, qardaş ölkənin İğdırının, Qarşının vaxtilə Birinci Dünya Savaşı'nda qurtarıcısı sayılan Böyük Paşamız Kazım Qarabəkir Paşanın anım günüdür. Paşamızı saygı ve sevgiyle anarak bugünkü canlı bağlantımıza başlayırıq əziz izləyicilər. Bugünkü verilişimizdə ölkədə əsasən iqtisadi sosial məsələlərlə bağlı danışacağıq. Bilirəm, hər birimizin qapısını döyən problemdir. Bugün o problemi bu ölkədə aşağı yuxarı əhalinin 10'dan 9'u yaşayır. Yəni bunu cəsarətlə deyirəm. Bir ovuc oliqarxın, bir ovuc məmurun, bir ovuc imkanlının durumu ilə əhalinin durumunu müəyyən etmək olmaz. Hər halda bugün kənd təsərrüfatı üzrə mütəxəssis, eyni zamanda biz onu həmişə iqtisadi məsələlərlə bağlı, sosial məsələlərlə bağlı ekspert kimi də dəvət edirik. Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Vahid Məhərrəmli hal-hazırda canlı bağlantımızdadır. Vahid bəyi salamlayırıq. Akşamınız hayır olsun Rüfet Bey. Sizi de salamlayıram. Bizi izleyen dostlara da salamlayıram. Her birinin akşamı. Teşekkürler Vahid Bey. Vahid Bey, son bir ilden artık bir olan müddette bu uşaq puluyla bağlı heyecan təbliğ çalan ziyalılarımızdan, mütəxəssislərimizdən ve siyasetçilerimizden birisiz. Belki de bu ilk beşliğde olan birisiz. Belki de birincisiz. Yani ben izlediğim kadar deyirəm. Uşaq pulu niye verilməlidir? Bu haqda dəfələrlə sizinle söhbətimiz olub. Ve geldik çatdıq 2022. ilin yanvar ayına. Elə bir döneme gelip çatdıq ki, bahalaşma start götürüb. Artık keçen ildən biz bahalaşma tendensiyasıyla üzəyik. Ve bahalaşma daha da dinamiklik kazandıqca, daha da arttıqca tabii ki ülkede maddi vəsaitə, əhalinin maddi vəsaitə olan ehtiyacları da artacak. Eyni zamanda uşaq puluna da. Bax, bugünün reallıqlarında niyə uşaq pulu verilməlidir? Bir də 2022-ci ilin yanvarın 26 prizmasından baxaq. İzləyicilərimizdən çox xahiş edirəm ki, efiri paylaşın, bəyənin. Bugün yenə deyirəm, hər gün bizə etdiyiniz müraciətlərə cavab olaraq Vahid Bey ilə məhz uşaq pulu haqqında danışacağıq. Buyurun Vahid Bey, işləyiniz. Teşekkür ederim Rüfet Bey. Rüfet Bey, ümumiyyətlə bilirsiniz, dünyada mən elə bir ölkə tanımıram ki, Azərbaycandan başqa. Deyək ki, uşaq pulu verilməsin. İndi fərqli-fərqli deyək ki, məbləğdə verirlər. Yaş fərqini nəzərə alırlar. Ancaq ümumilikdə demək olar ki, əksər ölkələrdə uşaq pulu verilir və Azərbaycan müstəqillik əldə etdikdən sonra, yəqin xatırlayırsınız, rəhmətli Əbülfəz Elçi bəyin vaxtından uşaq pulu verilir. Uşaq pulu uşaqların konstitusion haqqıdır, hüququdur. Yəni, konstitusiyada da nəzərə alınır. Hökumət uşaqlara sanki bir müavinət verməklə onların deyək ki, sosial durumunun yaxşılaşdırılması istiqamətində müəyyən siyasət, müəyyən addımlar atır. Söhbət normal hakimiyyətlərdən gedir, normal hökumətdən gedir. Azərbaycanda təəssüflər olsun ki, deməli, Azərbaycanın çətin vaxtında uşaq pulu verildiyi halda, Azərbaycanın neftdən gələn gəlirləri artan bir dövrdə 2006-cı ildə, iyun ayında, yəni bilirsiniz ki, iyunun ilk günü uşaqlar günüdür. Və iyun ayında, 2006-cı ilin iyun ayından Azərbaycanda uşaq pulu verilir. Yəni, hökumət bunu heç nəyinə əsaslandıra bilmir. Niyə uşaq pulu vermir? Uşaq pulu o vaxt, deyək ki, bunlar əsas gətirə bilər ki, ölkənin vəsaiti yoxdur.
Əgər vəsait yoxdursa, deməli hakimiyyət və yaxud da hökumət öz işinin öhdəsindən gələ bilmir. O əhalinin deyək ki, sosial xərclərini qarşılamaq üçün kifayət qədər iş görə bilmir, siyasət apara bilmir. Yəni elə olan halda həmin hökumət istefa verməlidir ki, o deyək ki, normal sosial siyasət yürüdə bilmir. Öz vəzifəsinin öhdəsindən gələ bilmir. Azərbaycanda 2007-ci, 2006-cı il idi ya 2007-ci il, indi ola bilsin bir ildə orada şaşıram. O zamandan artıq uşaq pulu verilmir və bir müddət əvvəl bilirsiniz ki, çoxlu sayda 2006. yıl mən qeyd bəli, edeyim. 2006. 2006-cı il, bəli. Deməli, o zamandan bir neçə dəfə mitinqlər keçirildi, müxalifətin mitinqləri və həmin mitinqlərdən uşaq pulunun verilməsi ilə bağlı tələblər irəli. Yəni tələblər səslənir. Hökumət elə bilin ki, bu tələbləri eşitmir və yaxud da mövcud olan durumu, vəziyyəti dəyərləndirə bilmir. Sonra sosial şəbəkələrdə, tamamilə düz deyirsin, bir ilə yaxındır, fevral ayının 20-sində artıq bir il tamam olacaq ki, biz əvvəllər demək olar ki, hər gün, indi həftədə 2 dəfə, 3 dəfə uşaq pulunun verilməsi ilə bağlı, deməli, hökumətə müraciət edir. Və hökuməti deməli, əsas veririk ki, nəyə görə uşaq pulu verilməlidir? Azərbaycanda siz çox düzgün vurguladınız ki, 10 nəfərdən 9-unun vəziyyəti bir o qədər də yaxşı deyil. Yəni sosial durumu yaxşı deyil. Biz hətta biraz da aşağı göstərdik. Yəni hesab edirik ki, 50 faizi ümumiyyətlə ölkədə işsizdir, əmək qabiliyyətli əhalinin 50 faizi işsizdir və bunların əksəriyyəti yoxsuldur, kasıbdır. Bunlar normal yaşaya bilmir, bunlar normal qidalana bilmir və bundan da ən çox əziyyət çəkən körpə uşaqlardır, yeniyetmələrdir. İndi təsəvvür edin, körpə uşaq əgər normal qidalana bilmirsə, o normal müalicə ala bilmirsə və yaxud da yeniyetmələr, necə biz onlardan gələcəkdə deyək ki, ölkəni inkişaf etdirən bir gənclər kimi onları görə və yaxud da ölkəni müdafiə edə biləcək əsgərlər kimi onu görə bilər. Hökumətin içində bir sağlam düşüncəli məmur yoxdurmu ki, deyək ki, yuxarı vəzifədə olanlara bir, necə deyim, mesaj versin və yaxud da başa salsın ki, belə siyasət yürütmək bu ölkənin gələcəyini daha pis vəziyyətə salmaqdır. Onsuz da indi bilirsiniz, bax, gəlin xatırlayırsınız, hər dəfə biz bu haqda da deyirik. Bizim şəhid evlatlarımız, hansı ki Azərbaycan torpaqlarını erməni təcavüzündən azad edən və erməni işğalçılardan azad edən və şəhid olan o evlatların hansı şəraitdə yaşadığını bütün Azərbaycanlılar, məhz onlar şəhid olduqdan sonra həmin evlərə gətirildi onların nəşi. Və biz gördük ki, onlar hansı evlərdə yaşayıb. Təsəvvür edin. Evlər var idi. İçində soyuducu yox. İçində deməli atadır, anadır, bacısıdır, ya qardaşıdır. Deməli normal çarpayı yox. Stol primitiv, stollar yox. Stol primitiv stullar yox. Biabırçılıq. Yəqin xatırlayırsınız. Evlərə deməli o bağlamalar göndərdilər, içində ət, nə bilim ondan sonra kartof, soğan belə və o bağlamanı gətirən adamlar deməli çəkiliş edirdilər ki, onlar o bəlkə qidanı çatdırdı həmin o şəhidlərin evinə, əsgərlərin evinə və orada elə bir mənzərə idi ki, ürək ağrıdı. Azərbaycan, bilirsiniz, 100 milyardlarla dollar son bir neçə ildə neft gəlirindən qazanc əldə edən, gəlir əldə edən bir ölkə 21-ci əsrdə əhalinin çoxlu sayda əhali. Mən inandırıram sizi ki, indi o rəqəmi heç ölkədə heç kim deyə bilməz. Ona görə ki, xüsusi araşdırma aparmaq lazımdır. Kəntlərə getmək lazımdır, rayonlarda, şəhərdə olmaq lazımdır o evlərə. Yəni bir-bir gedib onların o vəziyyətini necə deyim, onu təsvir etmək lazımdır ki,
Ve bunları saymak lazımdır. Ülkede çoklu sayda öyle adamlar var ki onların evinde dediğim ki soyducu yoktu. Soyducu yoksa bu demeli produkta yoktu, erzakta yoktu. Ve dediğim kimi stol yoktu, stullar yoktu. Yani bak böyle bir şeraitte evlat büyüyor. Körpe uşaklar büyüyor. Ve onlar sağlam büyüyebilmez. Eğer o evde maliye çatışmazlığı varsa, eğer o evde gıda çatışmazlığı varsa, eğer o evde antisanitariye varsa, yani bu açık aydın görün. Orada normal uşak büyütmek mümkün değil. Ve hiç de hakimiyet nümayendeleri, ya ki hükümet nümayendeleri, hakimiyet nümayendeleri, hemen aile başçısını suçlamaz. Bilsiniz, hiç de hamya ele bacarık verilmeyip ki o hardansa oğurlasın, hardasa gidip biznes kurabilsin, hardasa işleyip ailesini dolandırabilsin. Hemşe bile olup her yerde bile. Öyle adamlar var ki onlar için iş yeri açmak lazım. Onlar mehz kimse iş yeri açarsa, onları davet ederse onlar orada işleyip emek hakkı alar, ailesini dolandırabilir. Bak kifayet kadar bile çoklu sayıda adamlar var. Hamının biznes kabiliyeti olmuyor. Hamı alim olabilir mi? Hamı diye ki siyasetçi olabilir mi? Devlet memuru olabilir mi? Yani hükümet bunu nezere almalı. Ve öyle insanlar var ki onlar müeyyen diye ki bir fehle kimi mi diyeyim veya da herhangi bir fonksiyonu yerine yetirecek bir işçi kimi diyeyim faaliyet göstermeli. Ve bunu kim teşkil etmelidir? Onların diye ki işle temin olunmasını kim teşkil etmelidir? Onların işle temin olmasını hakimiyet teşkil etmelidir. Nece? Ülkede biznes mühit yaratmalı. Ülkede normal mühit yaratmalıdır ki istenilen o biznes kurmak kabiliyetinde olan insanlar biznes kursunlar ve hemen adamları işe cəlb etsinler, onlara emek hakkı versinler, onlar da öz sosyal problemlerini halledebilsinler. Normal ev der ki normal evde yaşamak için ev alsınlar, menzil alsınlar veya da menzilin dikilmesini hayata geçirsinler. Normal ülkede böyle olmalı. Bunlar bir taraftan dediğim ki ülkede yaşayan ahalinin, emek kabiliyetli ahalinin yarısını işsiz koyuplar. Diğer taraftan ülkede kifayet kadar çoklu sayıda adamlar var ki onlar biznes yaratabilirler. Onlar yeni iş yeri açabilirler. Onlar der ki diğer adamları işe celbedip onların o sosyal problemlerini halledebilirler. Onlara da imkan vermirler. Onlara da imkan vermirler ki yeni iş yerleri. Bu formada nice der ki düşünmek olar ki bu kadar sayıda insanlar bu ülke için der ki ülkenin geleceği için tehlike değil. Şimdi onlar özleri pis durumdadır. Ancak bu demektir ki onlar o gelecekte onların ailesinde hastaların sayı artacak. Evet. Ve bu hastalıklar hem de yayılacak. Gelecekte onların ailesinde yetişen genç normal düşünce sahibi olabilmez. Anormal olacak, hasta olacak ve bu ülkenin geleceği için ciddi bir problem. Vay Onsuz be, da çoklu ehali yazanlar var evet. sizin sözünüze kuvvet. Çoklu yazanlar var. Eğer itiraz etmezseniz bir neçe Ha, buyurun seslendirin be sorular. izleyicimizin fikirlerini eks ettirek Evet. sonra yine de söhbəti devam ettirək sizden. Suallar da var, çoxlu suallar var. Buyurun. Mən xahiş edirəm izleyicilerden söz yazmaya. Bize Sahil Babayevin etnik mənsubiyyətindən daha çok onun faaliyeti Evet. önemli. Onu təkrir eləməyək. Təkrirə gerek yoktur. Zaten insan öz faaliyetiyle özünün ferdi dünyasına da, ailəsinə de ya başucalık getirə bilər ya da bu şekilde yanaşmadım. Ben çok xahiş edirəm. Mövqeyimizi yazaq. Ne istəyirsiniz? Onları soruşaq. Əli Əhmədov yazı. Salam əziz değerli həmvətənlərimiz. Mən 4 az yaşlı uşaq atasıyam. Uşaqlarım acından ölür evde. Allah korusun. 3 oğlan bir kız balam var. Allah bütün balları korusun. Mənim uşaqlarım acından ölür evde.
Maarif Mustafayev yazır. Uşaq pulu verilsin çox vacibdir. Alik Bey sağ olun, Dünyamin Bey sağ olun, Türkoğlu Türk sizi təşəkkür edirik. Əli Əhmədov deyir uşaq pulu verilsin. Vasif Həsənov deyir uşaq pulu verilsin. Vüsal İbrahimov təşəkkürlər. Azərbaycan Respublikasında uşaq 18 yaşdan sonra lazım. Ona görə uşaq pulu nəzərdə tutulmur. Əfrəddin Namazov yazıb. Verilməlidir qardaş Əbdüləhsən bəy yazır. Analoğu olmayan ölkədə yaşayırıq. Bir dənə Azərbaycanda verilmir. Çünki bilmirəm qalanı düşməyib. Vüsal İbrahimov yazır ki, nə qədər ki təyin olunan deputatlar var, bu hakimiyyətdən uşaq pulu gözləməyin, verilməyəcək. Saadət Mirzəyevə yazır ki, İndi elə zamanədir ki, iki uşağı olanlar da azından ölür. Ev yox, iş yox, siz deyin, ne edək biz? Dilber xanım deyir, inanın ki, elə ailələr var, uşaqlar acından yaman gündədirlər. Allah bəlalarını versin, büdcəni dağıdırlar, az yesinlər, zəhərləri olsun, uşaq pulu versinlər. Rafiq Mürsəlov, xalada indiki satıram, çünki ora qoymağa heç nə yoxdur. Yəni, bu əslində soyuducudan söhbət gedir. Bu hər cəmiyyətdə, Evet. hər ailənin o istehlak kitabeti vardı. Böyle Soyducunu böyle. açanda o ailenin hayat durumu göz önündedir. Eğer sual varsa hemen sualı soruşun. İzleyicilerden xahiş edirəm fikirlərinizi ve suallarınızı yazın. Değerli izleyicimiz Rəfilə Hanım'ın sualını soruşacağım sizden elə ilk olarak. Ülkede Sosyal Müdafiə Naziri, Maliyyə Naziri Prezidente karşı sabotaj hazırlayır deyir Rəfilə Hanım. Prezident niye görmür xalqı ona karşı kaldırırlar? Prezident 95% hakları, hüquqları eline almış milleti niye görmək istemiyor? Vahid Bey, buyurun. Teşekkür ederim Rıfat Bey. Rıfat Bey, çok teşekkürler olsun ki bizim izleyiciler de bazen demek olar ki hedeften yayınlar. Yani Sahil Babayev bir neçe ildir de bu sahaya getirdi. Biz burada dedi ya 2006. ilden beri ülkede uşak pulu verilmiş. Daha doğrusu uşak pulunun verilmesi dayandı. 2006. ilden beri. Yani 2006. ilden bugüne kimi eğer ülke başçısına kimse bu hakta bir mesaj çatdırmayıbsa, biz buradan birbaşa demeli müraciət edildi. Öyrənsin, ölkədə vəziyyət necədir, işsizlərin sayı real olaraq nə qədərdir və demeli yeni iş yerlərinin yaradılmasından bağlı hansı işlər həyata keçirdi və ölkədə niyə uşaq pulu verilmir? Bilirsiniz, Rüfət Bey, bir şeyi açıklayayım. Mənim bütün çıxışlarım deməli izlənilir. Bu haqda mənə özümə də deyiblər. Və oradan lazım olan o epizodları kəsib yuxarıya göndərirlər. Kimə lazımdır o ünvana göndərirlər. Əgər mən ölkə başçısının adını çəkirəmsə ona göndərirlər. Kənd təsərrüfatı nazirinin adını çəkirəmsə onu göndərirlər. Yəni neçə vaxtdır biz sizinlə bunu müzakirə edirik. Və ölkə başçısına müraciət edirik ki, Azərbaycanda durum olduqca acınacaqlıdır. Yəni işsizlərin sayı çoxdur. Kasıbçılıq demək olar ki, yoxsulluq yüksək səviyyədədir və bundan da ən çox əziyyət çəkən uşaqlar. Bax bu haqda deyil. Ölkə başçısı yəqin deməli o şəkilləri görmüşdür. Azərbaycan torpaqlarını azad edən zaman şəhid olan bizim evladların hansı şəraitdə yaşadığını. Bu fotolar bütün ölkəni, nəinki ölkəni, dünya ölkələrində yayılmış. Avropa ölkələrində yayılmış. Bizim Avropada yaşayan deməli soydaşlarımız onu yaymış. Necə olur? Azərbaycanda 90% demək olar ki bunu görür. Prezident aparatında bunu görür. Ola bilər mi? Bilirsiniz, mən istəyirəm həmi bizim deyək ki, bizi izləyənlərin yanaşması düzgün olsun. Və biz o sualı düzgün istiqamətə yönəldə bilək. Azərbaycanda uşaq pulunun verilməməsi və yaxud da verilməsi bir şəxsdən asılı, ölkə başçısı. Bugün ölkə başçısı əgər tapşırıq versə ki, uşaq pulu verilsin, hər uşağa 100 manat ayda uşaq pulu verilsin və burada ayrı seçkilik də yaratmağa ehtiyac yoxdur. Hansı məmur, məmurların əksəriyyəti bilirsiniz ki, rüşvətxorluqla məşğuldur, korrupsiyadan məşğuldur. Onların heç bir problemi yoxdur. Onların demək olar ki, xarici ölkələrdə də villaları, ondan sonra ticarət obyektləri,
mehmanxanaları, yani istenilen kadar taşınmaz emlakçıları var. Hatta taşınan emlakçıları var. Ola bilsin onların nevelerinin uşaq bulmaya ihtiyacı yoktur. Ola bilsin bazılarının uşaqlarının uşaq bulmaya ihtiyacı yoktur. Onlar imtina edə bilərlər. Ölkədə 2 milyon 500 min uşaq var ki, deməli 18 yaşına kadar. Onların hamısına uşaq pulu verilməlidir. Ve biz o rəqəmi demiştik. Təxminən 3 milyon 500 min, özür istəyirəm, 3 milyar 500 milyon manat vəsaitə ihtiyaç var. Ve Azerbaycan için bu ele bir büyük rəqəm. Ve bu Vay kadar bey, Vay bey, deyəsən səsdə problem yarandı. Dünən də analoji problemi biz Arif Fazlı ilə yaşadık. Sanki internete müdaxilə var. Mən artık buna əvvəllər inanmırdım. Əgər mümkünse çıxıb bir de daxil ola bilərsiniz mi internete? Mümkündür mü? Benim internetim de var. Yoxsa belki Bəli, siz, sizde var. bəli, bəli, sizin internet səsiniz kəsilir. Ona göre mən səsi heyfdir, yani sözünüzün yarısı tam hissi olmuş. Aha. Əziz izleyicilerden çok xahiş edirəm. Hal-hazırda bizim canlı yayımızda Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, kənd təsərrüfatı məsələləri üzrə ekspert Vahid Məhərrəmli ilə təxminən 20 dəqiqədən artıq ölkədəki sosial-iqtisadi durumu dəyərləndiririk. Vahid Bey ile tabii ki ülkede kent tasarrufatının durumuna bağlı suallarımız olacak. Ama Vahid Bey koşulana kadar ben çok değerli bir sanatçımızın burada yazdığını büyük üzüntü içinde okumak istiyorum. Bəli Bey, ben 68 yaşlı emektar artist, xanende, himayemde 38 yaşlı ikinci grup Əlil oğlumla 16 kvadrat metre bir otaqlı qəzalı mənzildə çox antisanitariyada səfalət içinde yaşayıram. Bunu yazan vaxtı da Azərbaycan efirlərində hamımızın rastlaşdığı Ədilə Əflakidir. Ədilə xanım, buradan sizi salamlayırıq ve buradan tabii ki bizim edebileceğimiz yalnız ictimailəşdirməkdir. Ben buradan əlaqədar qurumlara müraciət edirəm. İnsan 68 yaşında zaten pensiya yaşında artmış ama antisanitariya şəraitində yaşayır. Vahid Bey qeyd etdi. Yəni yəqin ki elə Ədilə xanım yaza bilir. Burada yaz çox təşəkkür edirik fikrinizi bildirdiyinizə görə. Yazmayan nə qədər belə insanlarımız var. Davam edək. Burada ben baxıram çoxlu əleyhimizə yazanlar da yenə peyda oldular. Fariz Eyvazov da onlara cavab verib iş yoxdur deyir ki, yəni hara yazıb? Bunlar üçün biz iş yeri yaratmışıq. Müəyyən maaş alırlar və gəlirlər bizim üçün burada əleyhimizə yazmaqla o maaşı haqq edirlər, haqq etmirlər. Hər halda mən bir şeyə sevinirəm ki, heç olmasa onlar ailələrinə bir çörək yaparlar. Ama özünə hörmət edən insanlar haqsız mövqe bildirməz. Və özünə hörmət edən insan bu işlə məşğul olmaz. Bu işlə məşğul olursan deməli ehtiyacın var. Ehtiyacın varsa deməli biz de sənin ehtiyaclarından danışırıq. Ve efirimizde Vahid Məhərrəmli izleyicilerden xahiş edirəm ki, efiri paylaşın, beğenin. Vahid Bey'le söhbətimizi devam ettirerek. Vüsal İbrahimov yazdı ki, Vahid Məhərrəm, bu dediklerinizi kim etsin? 100 milyar pulu yok edenlerden gözleyirsiniz ki, bu problemleri həll etsin. De bu tezisleri de Vahid Bey'den xahiş edirik ki, söhbətində əks etdirir. Buyurun. Teşekkür ederim Rıfat Bey. Birincisi bu bizim çıkışlara o deyək ki əks münasibət bildirənlər düşünsünlər. İndi onlara müvəqqəti deyək ki bir tapşırıq veriblər. Ayda bir 300-500 manat pul verirlər. Ancaq onlar evlatlarının gələcəyini düşünsünlər. Hətta özləri də əksəriyyəti cavanlardır. Özləri haqqında düşünsünlər. Özlərinin gələcəyi haqqında düşünsünlər. Nə vaxta kimi onlar kimsə sifarişini yerinə yetirib belə işlerden məşğul olacaklar. Bu kişiye ne kadına yaraşası iş değil. Bu aşağıda bir iş değil. Bundan normal adam məşğul olmamalı. Bu yani ahlaksız adamın işi. Orada bilirəm ki biabırçı söyüşler yazırlar. Yalnız mənə değil, diğerlerinde biz bakanda görürük ki o sosyal şəbəkələrdə onlara da o tapşırıq verilib. Çox təəssüflər olsun. Çox təəssüflər olsun. Ve onlar Azerbaycan'ın geleceğini düşünmeyen adamlar. Azerbaycan'ı sevmeyen adamlar. Belki de Azerbaycan'ın düşmənləridir ki, bugün
Azərbaycanın deyək ki, gələcəyini düşünən, Azərbaycan xalqını düşünən, Azərbaycanın evlatlarını düşünənlərin deyək ki, ünvanlarına təhqir Vahit Bey, devam yazırlar. edeyim. Evet, Devam devam edeyim. edin. O Nazım Hikmet demişken bunlar bana vız geliyor. Biz Da, de doğru. devam edeyim. Siz Rüfət Bey, aranızı bizi yayındırmasın evet. sohbetimizde. Bəli. Deməli, maraqlı bir sual. Nə qədər bu haqda demək olar və nə etmək lazım? Əlbəttə, bu haqda biz deyəcəyik. Neçə ki bunlar eşitmir, biz səsimizi daha da ucadan çıxardacağıq və mütləq bunları uşaq pulu verməyə vadar edəcəyik. Mən buna 100% bin dəfələrlə demişik. Fəal olun, çoxlu sayda olun. İndi el adamlar var ki, onların heç telefon almağa pulu yoxdur. Onların durumu daha pisdir. Onların da əvəzində kimin telefonu var ki, varsa, onlar qonşudur, ya qohumdur, ya tanıdığınız adamlardır. Onlara da bu telefondan istifadə etmək imkanı yaradın. Deyək ki, öyrədin, başa salın, öz adlarından uşaq pulunun verilməsini tələb etsinlər. Əgər istəyirlərsə, hər halda istəyənlər bilirəm daha çoxdur. Və nə etmək lazım? Bilirsiniz, əsas suallardan elə biri bu. Hamı yəni haqlı olaraq deyir ki, nə qədər demək? Axı deyirik, o oğurlar da buna reaksiya verir. Milyardları oğurlayanlar, bundan sonra bu sahəyə məsul olanlar buna reaksiya verir. Mənim əzizlərim, nə etmək lazımdır? Bilirsiniz, mən elə keçən dəfədə də deməli bizim verilişdə Rüfət Bey'le bu təşkilatlanmaq deməli söhbətini biz yəqin xatırlayırsınız, onu müzakirə etmişdik. Necə idi? Rüfət Bey bir partiyanın üzvüdür, mən digər bir partiyanın. Biz fərq qoymuruq. Hansı partiya olur olsun, əsas odur ki, bu müxalifət partiyasında olanların sayı çox olsun. Nəyə görə? Onu deyəcəm. Baxın, bugün YAP deyir ki, YAP nümayəndələri, onların 700 min nəfər üzvləri var. Bu nəhəng böyük bir ordudur. Düzdür, onların əksəriyyəti o partiyada olmaqdan heç də məmnun deyillər. Ancaq bunlar saydır, güçdür. Bugün nə etmək olar? Tam sizi əmin edirəm ki, əgər bizim müxalifətdə olanların sayı 100 min olarsa, yəni 7 dəfə az, YAP partiyasının üzvlərinin sayından 7 dəfə az, 100 min olarsa, tam səmimi deyirəm, biz bugün deməli uşaq pulunun verilməsi məsələsini gündəmə gətirib elə həmin gündə bu məsələni həll edirik. Biz hakimiyyətə mesaj göndərərik ki, bu 100 min ordu ilə biz sabah prezident aparatının qarşısına çıxırıq və sizdən uşaq pulunun verilməsini, əgər verə bilmirsinizsə, onda istefa verib getməyinizi tələb edəcəyik. Təsəvvür edirsiniz, 100 min deyək ki, müxalifət partiyasının üzvü çıxır prezident aparatının qarşısına, tələb edir uşaq pulunun verilməsini və təxminən bir o qədər və yaxud da 50% əlavə qoşulur onlara uşaq pulunun verilməsini tələb edir. Yəni 150 min adamla biz əgər meydana çıxıb uşaq pulunun verilməsini tələb etsək, tam səmimi deyirəm. Həmin axşamı siz görəcəksiniz ki, sərəncam imzalanır. 2019-cu ilin 19 yanvarı unutmayın. Bakın ne baş verdi. Deməli, hələ meydana o mitinge gelenlerin hamısı, etirazçıların hamısı yerleşmemişti. Bir sesi kalmıştı. Deməli, stadyona girebilmemişti, kalmıştı küçede. Onlar ne kışkırdılar? Onlar istifa şuarıdır. Ve onların sayı çok olduğu için 2019. ilin Mart, Fevral, Mart aylarında hükümet rayonlara, ölkə başçısı rayonlara səfər etdi. Axsu'ya yəqin hatırlayırsınız. Orada əhalini dinlədi. Heç görmüşdünüz, əvvəllər ölkə başçısı getsin, geniş kütlənin içində onlardan deyək ki, problemlərindən maraqlansın. Onların ərizəsini toplasın. Və prezident aparatında işləyənlər düşüb aşağıdan prezident aparatının qarşısından şikayətçiləri qəbul edirdilər. Onların qarşısında diz çökürdülər.
onların elini öpürdüler ve şikayete bakırdılar. Neye göre? Ona göre ki onlar güç gördüler stadyumda. Onları o istifa şurası, istifa demeli şuarı çok ciddi narahat etmişti. İndi tesəvvür edirsiniz, o vaxt təxminən bir 30 minə yaxın adam idi. İndi 150 min adamla görün bu ölkədə hansı işləri görmək olar? Biz hökuməti vadar edir. Yeni işler yerlerinin yaradılmasından bağlı, ölkədə biznes mühitinin yaxşılaşdırılmasından bağlı, uşaq pullarının verilməsindən bağlı, belki səhiyyənin səviyyəsinin yaxşılaşdırılmasından bağlı, onda olar xalq hakimiyyəti. Yoxsa biz bilirsiniz, baxın, Rüfət Bey mövqeyini qoyub ortaya, konkret, o bir siyasi partiyanın. Mən mövqeyimi qoymuşam ortaya, mən bir siyasi partiyanın ortaya. Bizim yalnız deyək ki, hökumətdən tələb etmirik, həm də hökumətə təkliflər veririk, konkret təkliflər veririk. Nə etmək lazımdır ki, ölkə iqtisadiyyatı yaxşılaşsın, insanların sosial durumu yaxşılaşsın, mövcud olan problemlər öz həllini tapsın. Yəni, mən bir daha, indi bizi izləyən dostlara müraciət edirəm ki, siz ola bilməz ki, bir tərəfdə durasınız, bir tərəf olasınız. Ya deyək ki, iktidarda olmayasınız və yaxud da müxalifətdə olmayasınız və elə bu formada da siz haqqınızı tələb edəsiniz və nəyəsə nail olasınız. Bilirsiniz, neçə ki müxalifət az saydadır. Özə müxalifətin de içində bilirsiniz ki, hər cür adamlar var. Amma söhbət əsl müxalifət deyil. Neçə ki bunların sayı azdır. Bizim haqqımız yoxdur deyək ki, niyə bu müxalifət hökumətdən nəyisə tələb etmir və nəyəsə nail olur. Nə vaxt biz bu müxalifətə lazımı yardımı edə bildik, lazımı köməkliyi edə bildik. Mən yenə deyirəm, bu çox vacib məsələdir və bir daha qayıdıram. Siz, əziz izləyicilər, siyasi mövqeyinizi özünüz üçün müəyyən edin. Və hər hansı bir siyasi partiyaya simpatiyanız varsa, hər hansı bir siyasi partiyaya inamınız varsa, onun liderinə inanırsınızsa, həmin partiyaya üzv olun. Üzv olun ki, sabah dediyim kimi, bizdə indi bu pandemiya mütləq yaxın bir zamanlarda artıq bu bitəcək və biz meydanlara çıxmağa məcbur olacağıq, haqqımızı tələb etməyə məcbur olacağıq. Bax, uşaq pulunun verilməsini məhz biz meydanda tələb edib ona nail olacağıq. Onun üçün də nə etmək lazımdır? Ona hazır olmaq lazımdır. Siyasi partiyalara üzv olmaq lazımdır. Və əgər hökumət görsə ki, tam səmimi deyirəm, onların 700 min o yap üzvləri var. Heç onlar bugün çağırsalar o 7 min adam yığa bilmez. Yəni onların son mitingi mənim yadıma gəlir. Deməli, bir güc bəla ilə bir miting təşkil etmişler. Heç yarım saat çəkmədi ki, hamısı dağıldı evlərinə gedir. Orada artıq özləri bezirlər. O yapçıların əksəriyyəti tam səmimi deyirəm, nəyinsə xatirinə oradadılar, onlar da bezirlər o partiyada. Ancaq indi sağlam qüvvələr, bu haqq ədaləti tələb edən, ölkənin normal, ədalətli bir, deyək ki, hökumət, hakimiyyət qurulmasında maraqlı olan qüvvələr əgər birləşərsə, bir xalq hakimiyyəti bu ölkədə bərqərar olur. Mən buna sizi əmin edirəm. Və Teşekkürler. sonradan da deməli, xalqın tələb etdiyi bütün məsələlər qısa bir müddətdə öz həllini tapar. Bax, biz buna nail olmalıyıq ki, biz güclü olsa, məqsədimizə nail olacağıq. Və biz məqsədimizə nail olandan sonra kim gəlir gəlsin hakimiyyətə? Kim olur olsun hakimiyyətdə? O istədiyi kimi insanlara vəziyyəti diktə edə bilməz. O insanların hesabı, o Biraz xalqın da hesabı. retorik bir yazınız var idi, bir cümlelik. Yazmıştınız ki imkan varsa az oğurlayın, uşaq pullarını verin. Evet. Yani Azerbaycan korrupsiya cədvəlində her il bu problemle biz üzləşirik. Mən de dəqiqələr sonra izleyicilere o korrupsiya cədvəlini de göstereceğim. Bugünler yenisi təqdim olub. Ama mən bugünkü verilişimizin qonağı hörmətli Vahid Bey'den bu
Pensiyalar barəsində soruşmak istəyirəm. Çoxlu burada yazanlar var. Mən ümumiləşdirib onu soruşmak istəyirəm ki, bəzi mənbələrdə 230, bəziləri 250, bəziləri 300 minə yaxın insanın pensiyası kəsilib. Bir şeydən o pensiyanın məbləği özü belə bir şeydir. Amma insanları o 200 manata belə möhtac qoymaq, özünü sosial dövlət deyə təqdim edən bir hakimiyyət üçün mən inana bilmirəm nə qədər səmimidirlər. Yəni inanıram səmimi deyirlər, amma deyirlər səmimi. Niyə bu qədər bax xalqın qəzəbindən niyə qorxmurlar? Bax gözəl bir yol xəritəsi dediniz. Siyasiləşməmiş toplum siyasətin əsirinə çevrilir. Yəni Tam doğru. despotik rejimlerde belədir. Demokratik rejimlerde biraz farklı. Yani insanlar gelir, sesini verir, seçir. Hatta bizim kardeş Türkiye'de belə aşağı yukarı durum belədir. Ama millet pensiyadan məhrum edilir. Millet uşaq pulu almır. Millet iş yoktu işlemeye. Pandemiyadan sonra hiç mi düşünmürler gerçekten millet neyle yaşamalıdır? Ve hiç mi düşünmürler ki sabah bu milletin gazabından korkmurlar? Biz indi Qazaxıstanda Qazaq xalqının özünün təbii sərvəti olan qazın qiymətini qaldırdılar. İnsanlar o şəkildə ölkədə çox ciddi etirazlar oldu. Bax, niyə Azərbaycan hakimiyyəti bunu nəzərə almır sizcə? Teşekkür ederim Rüfet Bey. Rüfet Bey, azacık bir tarihe nezer salalım. Yani hem uşak pulunun verilmesinden bağlı hem de pensiyaların ya ki o son vaxtlar pensiyaların kesilmesinden bağlı. 210 bindi, 250 bindi, onların sayı gittikçe artır. Yani bu kadar adam pensiyadan mahrum. Bakın, 2006. ilde uşak pulunun verilmemesinden bağlı. Dayandırılmasından bağlı, uşaq pulunun verilməsinin dayandırılmasından bağlı sərəncam verilir, göstəriş verilir. Və 2008-2015-ci illər və daha sonra təxminən 2018-ci ilə qədər regionların inkişafı adı ilə 84 milyard dollar vəsait güya, deməli, regionların inkişafına yönəldi. Ancaq o vəsaitlərin demək olar ki 99 faizi ölkədən çıxarılır, ofşorlara daşınır. Ona görə ki regionlarda hər hansı bir şey görmədilər. Məgər heykəl ucaltmaq, məgər deyək ki bayraq dirəyini qaldırmaq bu qədər mi pul aparır? 84 milyard dollar Rüfət Bey. 84 milyard dollardan yeni bir Azərbaycan qurmaq olardı. Müasir Azərbaycan qurmaq olardı və evlərdə deyək ki, evlər lazım olan mebeldən, avadanlıqla təchiz olardı. Regionlarda, söhbət regionlardan gedir. Söhbət təxminən deməli 1000 5 1 milyon 500 min ailə ailəsi olan kənd rayonlarından gedir, kəndlərdən gedir. Yani bilirsiniz, düz deyirsiniz. Ülkede vesayet mi yok? Ülkede pul mu yok? Bakın son vakla neft gelirleri büdcede tahminen 50 dolar nezarda tutulur. Ancak artık 90 doları keçip Azerbaycan'ın demeli sattığı neftin kıymeti 90 doları keçip. Bu da hamsı bilirsiniz kazançtı. Yani əgər əvvəllər 45-50 dollara satılırdısa, indi təxminən iki dəfəyə yaxın çox baha qiymətə satılır. Niyə bundan bizim uşaqlar bəhrələnməsin? Bu neft məgər bu Azərbaycanların deyil, niyə bu müəyyən bir adamların rifahı üçün o pul xərclənməlidir? Niyə kimlərsə xarici ölkələrdə villalar almalıdır, ondan sonra mehmanxanalar almalıdır, deyək ki, digər obyektləri almalıdır. Amma Doğrudur. Azərbaycanda deməli o 200 manata, 250 manata möhtac olan işsiz insanlar hansı ki indiyə kimi deyək ki müavinət alırdı, pensiya alırdı, onlar o pensiyadan müavinətdən məhrum olsunlar. Niyə? Niyə? Kim verib bu haqqı onlara ki onlar Azərbaycan sərvətini talayı, deməli özlərinin gələcək evlatları üçün, nəinki gələcək evlatları, bilirsiniz. Belki de bir 1000 il bundan sonra 1000 il bundan sonra
dünyaya geleceği o nesillerinde kimler içinse emelli başlı şeraiti berbaştırmıyor. Bunlar görmür, siz diyen kim görmür Kazakistan'da. Görmür bunlar Gaddafi'ni görmediler. Bunlar demeli Arap ülkelerindeki o 30, 40, 50 yıl hükümranlık edenleri ne yapardılar dünyadan? Görmüyor. Demeli Vahit Bey, çok maraqlı bir sırağa günde bu haqda danışdıq bir neçə gün bundan öncə. Tanınmış ictimai fəal Bəxtiyar Hacıyev son günlər bu. Biz indi pensiyadan, uşaq pulundan danışırıq. Və Azərbaycan hakimiyyəti prezident bir sosial əmək və əhalinin sosial müdafiəsi naziri təyin edib. Hər kəsdə belə bir fikir var ki, artıq həmin nazirlik sistemində korrupsiya yox, falan yox. Bəxtiyar Bey bir fakt ortaya koyup ama cevap yoktu. Fakt neden ibaretti? Ben demeli Bəxtiyar Bey müeyyən edib ki Sahil Babayev nazir demeli 2 ay demeli Sahil Babayev'in təyinatından 2 ay sonra yaranan ve bugüne kadar ofisler ve əlaqə için telefon nömrələri gizlədilən Aznes ve Agrikon şirketlerinin açıq mənbələrdə 160 milyon manattan çox tender olmasına şərait yaradıb. Yəni indi deyirlər ki, yeni kadrlar, Avropa təhsilli gənc, baxın, açıq almırlar. Ama tenderləri öz şirkətlərinə qazandırırlar. O cümlədən 160 milyon. Təsəvvür edin, nə qədər uşağın pensiyasını uşaq pulunu vermək olardı. Sən get pensiyasını kəs, uşaq pulu vermə, sonra da tenderləri özün qazan və özün üçün sərf edə. Mən fürsətdən istifadə edib, mən az öncə anonsum verdim. Verilişimizin sonrası 20 dəqiqəmiz qalıb. Mən ölkədəki bu yeniyetmə məhsulları ilə bağlı da, kənd təsərrüfatı bağlı da suallarım olacaq. Amma hörmətli Qubad bəyin, Azərbaycan Demokratiya ve Rifah Partiyasının sədri, İqtisad Elmləri Doktoru Qubad bəyin bugün bir açıqlamasını deməli, mən gördüm ve onu izleyicilere təqdim etmək istəyirəm. Belki de izleyicilerin bəziləri bununla tanış deyil. Bugün Beynəlxalq Şəffaflıq Təşkilatı, bilirsiniz o korrupsiyayla bağlı hər il növbəti ilin əvvəlində Beynəlxalq Şəffaflıq Təşkilatı bugün dünya üzrə 2021-ci ilin yekunları üzrə korrupsiya hesabatını açıqlayıb. Azərbaycan yenə 100 mümkün baldan 30 bal toplayıb. Və 180 ölkə arasında 128-ci ən çox korrupsiyalaşmış ölkəsi olub. Yəni 180-dən 128. Cibuti, Togo, Boliviya, Dominikan Respublikası, Kenya, Laos, Paragvay ile eyni sıradadır. Təsəvvür edirsiniz. Müqayisə üçün qeyd edim ki, Qubad bəy yazır. Gürcüstan 10 mümkün baldan 55 bal toplayaraq 45-ci. Ermənistan 49 bal toplayaraq 58-ci. Belarus 41 bal toplayaraq 82-ci. Qazaxıstan 102-ci. Moldova 105-ci. Ukrayna 122-ci. Rusiya 136-cı olub. Rusiya yəni bizdən də aşağı olub. Azərbaycan bal kateqoriyasında əvvəlki mövqeydə qalsa da sıra sayı 188 ölkə, 180 ölkə arasında 129-dan 128-ci yerə dəyişib. Gürcüstan bal kateqoriyasını bir pillə yaxşılaşdırsa da bir il əvvəlki yerini saxlayıb. Ermənistan bal kateqoriyasında 6 sıra sayını 2 pillə yaxşılaşdırıb. Niyə biz Ermənistanla müqayisədə son illərdə belə axsıyırıq? Yəni bu Azərbaycanda korrupsiya var ki, bunu təkcə Beynəlxalq Şəffaflıq Təşkilatı açıqlamır. Beynəlxalq Valyuta Fondu da, Dünya Bankı da Azərbaycanla bağlı her şey göz önündədir. Yəni bizim ölkəmizdə hər birimiz rüşvət görürüksə, bizim ölkəmizdə büdcə talanırsa ve gəlib insanların cibindən çıxarırlarsa, reallıq bundan ibarətdir ki, yəni bu ölkədə her şey korrupsiya xidmət edir. Yəni Evet. gömrüyü də belədir. Əmək və əhalinin sosial müdafiə sistemi də belədir. Vahid Bey, bununla bağlı əlavəniz varsa buyurun, sonra 2 sualım olacaq sizə. İzləyicilərin də suallarını sizdən soruşaq. İzləyicilərin əgər suallar olsa. Buyurun Vahid Bey, bu korrupsiyayla bağlı fikrinizi eşidək. Rüfət Bey, birincisi indi düzdür, bu beynəlxalq qurumlar ölkələrin adını sadalıyor. Yani falan ölkə falan yerdədir, falan ölkə deyək ki, falanıncı yerdədir. Ama indi hakimiyyətə de ola bilsin belə sərt. Ama belə yanaşmaq lazım. Azərbaycan hakimiyyəti, məsəl üçün, korrupsiyada 128-ci yerdə. Yani belə daha düzgün olar. Ona görə ki, o
Azərbaycan xalqına verilən qiymət deyil. Azərbaycana və respublika verilən qiymət deyil. Azərbaycan hökumətinin deyək ki, apardığı siyasətə, gördüyü işe verilən. Və buna belə yanaşmaq lazım. Əgər belə yanaşılarsa, Azərbaycan hökuməti onda düşünər, necə olur Gürcüstanı daha yaxşı hökumət idarə edir, Gürcüstanda daha yaxşı deyək ki, rəhbərlik siyaset aparır korrupsiya ilə bağlı, korrupsiyanın əleyhinə və Azərbaycanda əksinə vəziyyət daha da pisləşir. Yəni, bax, belə yanaşsaq biz bu məsələyə, bəlkə də utanarlar bunlar, korrupsiyanın qarşısını alarlar, rüşvətxorluğun qarşısını alarlar. Təəssüflər olsun ki, bilirsiniz, biz nə qədər bununla bağlı deyirik. Bir müddət əvvəl demək olar ki, ölkədə korrupsiyanın olduğunu yaxın qoydular. Və bu haqda deyənlərə də irad tuturdular ki, güya bunlar korrupsiya ilə mübarizə aparır. Güya hansısa bir işlər həyata keçirirlər. Amma reallıqda biz nə gördük? Reallıqda getdikcə Azərbaycanın digər ölkələrində, baxın, elə bir ölkələrlə müqayisə edirlər ki, səmimi deyirəm, adam utanır. Nə qədər davam edəcək? Nə qədər bunlar bu ölkəni talan etməlidir, büdcəni talan etməlidir ki, Azərbaycanı deyək ki, daha da pis günə qoysunlar. Yalnız o haqda düşünənlər belə dedilər də, başqa cür necə başa düşür? Yalnız deməli bunlar onun haqda düşünür ki, tək ki bu ölkənin adı pis siyahıya düşsün. Korrupsiya ilə bağlı. Özellikle korrupsiya ciddi məsələ. Çox ciddi məsələ. Niyə Aydın. dayandırmırlar? Bacarmırlar? Saakaşvili Teşekkürler. yadınıza gelir hakimiyete Her gelende gün. onu sual ettiler ki nice olur ki ülkede rüşvetxorluğu dayandırabilir. Bu dedi ki özüm almadım. Özüm korrupsiyada meşgul olmadım. Ve ona göre de ülkede rüşvetxorluğun korrupsiyanın karşısında. Bir iki Yanaşma gibi olmadı. izleyicimizin fikirlerinde əks etdirim mövcud durumla bağlı. Sonra size dükkan sərfatıyla bağlı sualım olacak. Güneş Səyyədli yazır ki, mən ikinci qrup onkoloji xəstəyəm, hələ pensiyalar yüklənməyib. Niyə gec olur ki? Xahiş edirəm oxuyun. Mən tək anayam. Oxuduq Güneş xanım. İnşallah yüklənər. Ədilə xanım Əflaki yenə yazıb. Vahid bəy deyir. Mən əməkdar artistin, kökənli Bakılı dahi şəxsiyyət, musiqişünas Ələkbər bəy, nəzərli babamın mənə miras qoyduğu, doğulub yaşadığı miras, şəxsi mülkümü Artur Rəsulzadə əlimdən aldı. Əlillə 16 kvadrat kilometr evdə yaşayıram. Bayaq da yazmışdı sizinlə bağlantımız kəsiləndə. Əməkdar artist Ədilə Əflaki 16 kvadrat metr yerdə yaşayır. Əli 38 yaşlı oğlu ilə. Yəni mən bir daha bunu səsləndirməyə borc bildim özümə. Əlaqədar orqanları da bu məsələ ilə bağlı səssiz qalmamağa çalışıram ən azından. Yəni etməyin. Ədilə Əflaki yəqin ki sizin üçün bəzi deməli artistlərdən və yaxud da aktyorlardan və yaxud da sənətçilərdən fərqli olaraq məddahlıq eləmir. Yəqin ona görə Ədilə xanım bu durumda yaşayır və fikirlərindən, yazılarından da bəllidir ki, baxımsız qalıb. Çok Zöhrab teşekkür. Hüseynov Rüfət Bey, xahiş edirəm 80 manat veteran pulundan danışın. Sonra Nizat Bey, lütfən ki təkrarımız fikirlər yazmayaq. Mən sizin fikirləriniz tənqid olsa sevə-sevə səsləndirərəm. Ölkəmizə her zaman en yüksek seviyede qurulur halk üçün. Olsun Vaqif Aslanlı, olsun. Biz de istəyirik ki qurulsun. O kadar problemler həll olunsun ki problemlerden danışmayaq. Baxıram burada herkes yazanların bəziləri tərifləyirlər. Gəlin bir məsələ haqqında da Vahid Bey'den soruşaq. Vahid Bey özü zaten bu məsələlə bağlı bir həyəcan siqnalı çalıb. Yeyinti məhsullarının idxalı. Yəni 2021-ci ildə ötən illə müqayisədə yarım milyard dollar deməli Evet. artıb. Niyə artmalıdır? Niyə ölkənin kənd təsərrüfatı sektorunu bu hala qoydular ki, biz yeyinti məhsullarını yalnız xaricdən gətirməliyik? Mən başa düşürəm. İş adamları üçün, işbazlar üçün, onların da əksəriyyəti oliqarxlara bağlıdır da bilirik. Bu daha rahatdır. Çünki burada kiməsə iş vermək fikrində deyirlər. Kiməsə işlə təmin etmək fikrində deyirlər. Alırlar, üstünə qoyurlar, millətə satırlar. Yəni bu qədər sadə. Mən istəyərdim
bu məsələnin bir də professional tərəfdən sizdən yozumunu istəyək. Buyurun, Vahid Bey. Teşekkür ederim Rüfet Bey. Rüfet Bey, demeli İlham Əliyev artık üçüncü nazirdir ki, değişir. Yani bundan evvel de iki nazir var idi. Təəssüflər olsun ki, onlar da qeyri-peşəkar idi. İndiki ümumiyyətlə sahədən tamamıyla bir xəbər. Bakın, demeli biz indiki nazir təyin olunan zamanda demişdik ki, kənd təsərrüfatını bunda, elə bak bu nazir gələndən sonra daha bitirəcəklər. Yani elə bir hala salacaklar ki, sonra kənd təsərrüfatını bərpa etmək uzun müddət mümkün olur. Çox təəssüflər olsun ki, bizim prognozumuz özündür. Bilirsiniz, asan xidmətdən hüquqşünası gətiriblər və kənd təsərrüfatını alırlar. Və həmin adam ətrafına həm asan xidmətdən özü kimi qeyri-peşəkarları gətirdi, kənd təsərrüfatı nazirliyinə yerbəyer. Bu bir artıq tendensiya. Deməli, kim gəlirsə özündən kadr gətirir. Amma başa düşməlidirlər ki, kənd təsərrüfatı tamamilə fərqli bir sahə. Olduqca mürəkkəb sahə deyil. O sahənin peşəkarları gəldi. O sahənin mütəxəssisləri gəldi. Və bu gətirdiyi kadrların biri de, içinde bir nəfər de olsun, deyək ki, agronom yox, zootexnik yox, baytar həkim. Oradan buradan topluyorlar ve bunlar ne işten başlıyor? Bunlar nazirin reklamından başlıyor. Nazirin deyək ki, o dediklerini yaymakla sonra kənd təsərrüfatında mövcud olan problemleri kim dile getirir, onları tənqid etməklə, benim profilimde trolluq eləməkdən məşğuldurlar, kənd təsərrüfatı nazirliyində işçilər. Həmçinin bunların yerlərdəki ve ne baş verir? Bunlar her şeyin yaxşı olduğu görüntüsünü yaradır. Ama ülkede ərzaq buğdasına olan ihtiyacımız 60-70 faiz ithaldan asılı. Azerbaycan özünün et məhsullarına olan tələbatını 44 faiz ödüyor. Yakında yani hatırlıyorsunuz İlham Əliyev'e bir demeli məlumat ötürmüşler. Güya Azerbaycan 92 faiz özünü Malatya ile demeli təmin edir. 100 faiz qoyun əti ile təmin edir. 80 faiz quş əti ile təmin edir. Hatta keçen il İlham Əliyev'e başka bir məlumat ötürmüşler ki, güya quş ətindən biz özümüzü 100 faiz. Təsəvvür edirsiniz. Ölkənin, bilirsiniz, ölkənin ete olan tələbatı cəmi 44% ödənilir. Rüfət Bey, daxili istehsal. Ve bunlar ayrı-ayrılıqda her bir deyək ki, növ üçün, ət növ üçün. Rəqəmləri 90'dan yüksək göstərir. 92, 100, birini de 100 göstərir de 80. Təsəvvür edin, İlham Əliyev'e bu il məlumat ötürüblər ki, Azərbaycan heç vaxt süd istehsal etmir. Ve İlham Əliyev bu demeli cümleni ifade etti. Aktarsanız onu tapacaksınız. Təsəvvür edin. Deməli, heç bir ay deyil, ayın 12-sində de İlham Əliyev dedi ki, Azərbaycan heç vaxt süd istehsal etmir. Azərbaycan tarixi qədimdən indiyə kimi süd istehsal edib, ət istehsal edib, heyvandarlıq məhsulları istehsal edib və Azərbaycan əhalisi biz araşdırma apardıq. 69-cu ilə kimi indikindən daha çox süd istehlak edirdi. Ət istehlak edirdi. Və əsasən yerli istehsal hesab. Təsəvvür edin. İndi deyirlər ki, Azərbaycan süd istehsal etmir. Və İlham Əliyevə bu il dedizdirdilər ki, deməli, ölkə özünün ərzaq buğdasına olan tələbatını ödeyə bilməyəcək. İlham Əliyev deyir ki, mən təminat verə bilmərəm 100% ki, ölkə ərzaq buğdasına olan tələbatını ödeyə biləcək. Amma keçən il, ondan əvvəlki il, yəni son bir 7-8 ildə həmişə deyirdi ki, Azərbaycan özünün ərzaq buğdasına olan ehtiyacını 100% ödeyəcək ona görə ki, Azərbaycanda 20'den çox iri fermer təsərrüfatları var. Sonra 41 aqropark yaradılıb və daha bir neçəsi yaradılacaq, ümumilikdə 53 aqropark yaradılacaq. Təsəvvür edin, bu nə deməkdir? Bu deməkdir ki, ölkə başçısı əhaliyə artıq
ərzaq təminatından bağlı bəd verə bilmir. Buğda çox vacib bir ərzaq. Buğda çörək demək. Buğda un məmulatları demək. Buğda deməli verməşil demək. Buğda spagetti deməkdir. Yəni əgər biz deməli buğduya olan ehtiyacımızı ödəyə bilmiriksə, onda bu hökumət bizim nəyimizə gərəkdir? Niyə onda bu hökumət bu ölkənin deyək ki, gələcəyini, taleyini həll etməlidir? Uşaq pulu vermə. Deməli buğda istehsal edə bilmə, ət istehsal edə bilmə, süd istehsal edə bilmə, yumurta istehsal edə bilmə, bitki yağı istehsal edə bilmə, şəkər istehsal edə bilmə. Bax bunların hamısının göstəricisi xeyli aşağıdır. Hətta çay istehsal edə bilmə. Hətta çay istehsal edə bilmə. Yaxşı, bu hökumət bizim nəyimizə lazımdır, Fərd bəy? Hələ mən demirəm ki, sənaye məhsulları da. Qardaşım, sən adicə bu əhalinin çörəyi olan tələbatını ödəyə bilmirsən. Sən nəyimizə gərəksən? Bir başqa işlə məşğul olun. Hansı işi bacarırsınız onunla məşğul olun. Qoyun o işin öhdəsindən gələ biləcək adam gəlsin, o sahəni idarə eləsin. Bəd verər, həyata keçirər, qalar, gözümün üstə yeri var. Bacarmaz o da gedər. Bunlar necə düşünür? Bunlar başa düşmürlərmi ki, bu hakimiyyət məsələsi bu elə belə deyil. Elə mən istədim, gəldim, bacarmadım, yenə oturacağım burada. Belə deyil. Yəni ölkə düşüb pis vəziyyətə. Təsəvvür edin, onsuz da insanların alıcılıq qabiliyyəti aşağı. Digər tərəfdən ölkə daha bahalı mallar gəlir, məhsullar gəlir. Deməli, indi o malın məhsulun qiyməti qalxır. Daxildə də istehsal olan malın məhsulun qiyməti qalxır. Ölkə əhalisinin alıcılıq qabiliyyəti aşağı düşür, kəskin şəkildə aşağı düşür. İndi ət son vaxtlar bahalaşır. Deməli, süd məhsulları kəskin şəkildə bahalaşır. Təsəvvür edin. Mən bir neçə ay bundan qabaq 90 qəpiyə aldığım kəsmiyi indi ən ucuzunu 1 manat 80 qəpiyə. İki dəfə bahalaşır. Süd məhsulu. Ət məhsulları bahalaşıb, süd məhsulları bahalaşıb. İş yerləri yox. Alıcılıq qabiliyyəti aşağı düşüb. Uşaq pulu verilmir. 250 min adam pensiyadan məhrum olub. Nə istəyirsiniz siz bu millətdən? Nə verib ala bilmirsiniz bu millətə? Niyə bu günə salmışsınız bu milləti? Əhalinin durumu olduqca acınacaqlı və bunların da sanki bu ölkədə yaşamırlar. Bunlar elə gözəl həyat sürür. Elə gözəl yaşayır. Bunların o qədər oğurladıkları pullar var ki, bunların dediyim kimi nəsilindən nəsilə bəs edər və əlbəttə insanların vəziyyətini bunlar anlaya bilmir. Təsəvvür edin, bunlar deyir ki, çıxırsan restoranlarda yer yoxdur, hamısında adamlar əyləşir. Nə bilim, ölkədə maşın sürmək mümkün deyil, o qədər çox sayda maşınlar var. Hamısı da özləri restoranda oturub, deyək ki, səhər yeməyi, günorta, axşam yeməyi yiyən özləri evlərində hazırlatmırlar. Bunların ətrafında 100 min adam var ki, çox yüksək səviyyədə, siz çox düzgün qurdular. Hələ o 1 faizi deyirsiniz, 10 faiz deyirsiniz, mən 1 faizini deyirəm. Restoranda oturanlar bunlardır. Restoranda yiyən bunlardır. Maşın bunların əlində, bunların özlərinin, arvadlarının, uşaqlarının, nə bilim, oğullarının, qızlarının, sürücülərinin maşını var, katibələrinin var, katibələrinin, sürücülərinin var. Bahalı maşınların hamısı bunların əlində. İndi bir 5-10 adam deyək ki, taksi sürür, ondan gəlir əldə edir. Bunlar onu da bizə çox görürlər. Yəni elə bir durum yaranıb ki, bu ölkədə. Deməli, iş yeri yox. Dediyim kimi hər şey baha və getdikcə də bahalaşır. Və bunlar da siyasətində hər hansı bir dəyişiklik etmir. Uşaq pulu verin də. Verin uşaq pulu. Qoyun o kasıbların heç olmasa evlərinə bir kasıblar ət ala bilsinlər, süd ala bilsinlər, o uşaqlarını sevindirə bilsinlər, onların dərmana ehtiyacı var, onu ödəsinlər. Nə bilim, sonra ola bilsin, indi uşaqlarına kitab alsınlar, və yaxud da müəyyən avadanlıqlar alsınlar, onlar yaxşı təhsil almalı. Yəni durum belədir, Fət. Mən Və bunlardan nəsə gözləmək yaxşı istiqamətə mən inanmıram. çok teşekkürler Vahit Bey. Bizden demekti. Yani burada bakıram bir dünya hakimiyetin aleyhine
tənqidi fikirlər, haqsız tənqidi fikirlər səsləndiririz. Uşaq pulu deyirik də, sizin də uşaqlarınız alacaq. 3 uşağınız varsa 300 manat alacaqsınız. Gedib o icra strukturlarında sizə verilən 300 manatdan imtina eləyərsiniz. Daha şərəfli həyat sürərsiniz. Biz də sizə görə deyirik zaten. Ona görə daha şərəfli yaşamaq lazımdır. Və bu ölkədə iqtisadi çəkilənmə olarsa, büdcə dağıdılmazsa, millətin yeraltı, yerüstü sərvətləri talan edilməzsə, hər kəs də öz payını alacaq. Yəni biz 30 il bundan qabaq dediklərimiz yalan deyildi ki, Azərbaycanın yeraltı, yerüstü sərvətləri çoxdur. 200 milyarda yaxın neft gəlirləri olub, amma ortada, əgər oturub hesablasaq, 50 milyard 50 milyardın hesabatını verə bilərlər. 150 milyardın hesabatı yoxdur. Bu özü də bir başqa mövzudur. Mən şəxsən düşünürəm ki, belədir. Bugünkü verilişimizdə Vahid bəylə bir saatdan artıq bərabər oldu. Vahid bəyə təşəkkür edirəm. Zaman Çok zaman sağ ol. Bizim efirimizdə bu aktual məsələləri. Əslində biz heç uşaq pulundan danışmalı deyirik. Kənd sərfatı problemlərindən, iqtisadi problemlərdən danışmalıyıq. Amma bugün uşaqların düzgün qidalanmaması reallığı varsa biz nədən danışa bilərik? Bu qədər aktual, bu qədər önəmli məsələ müqabilində. Ona görə deyirik ki, uşaq pulu verilsin. Vahid bəyə təşəkkür edirəm. İzləyicilərimizə, bizə Çok yazan, sağ ol. Bizə dəstək olan hər kəsə təşəkkür edirəm. Lütfən verilişimizi tərk etməzdən öncə, canlı efiri tərk etməzdən öncə bir daha xahiş edirəm ki, efiri bəyənin, sonra efiri tərk edin. Çox sağ olun. Allah amanında. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.